Hal-hazırda biz Preformis ulus həyata keçiririk. Əstə bel ağrılarından əziyyət çəkir. Bu bel ağrıları armuvari əzələ tərəfindən baxdığımız kimi ekranda bu hərəkət zamanı eksternal, internal rotasiya zamanı ayağın həmin əzələ ortada gördüyümüz hipoekogen sahə hərəkət edir. Bu əzələnin tam altında oturaq sinir keçir və arteriyanı görürsünüz, pulsasiya edən. Doppler rejimi prosesi təhlükəsiz olaraq həyata keçirməyə imkan verir.